Salam əsgər. Hər saniyə səni düşündüyümə görə bu gecə yuxumda da səni görmüşəm. Və haqqını halal et dedim sənə. Sən dedin ki, üzərimdə vətənin haqqını kim ödəsin? Ona olan haqqımızı heç vaxt ödəyə bilmərik. Dedim ki, bizə görə canını təhlükəyə atırsan. Cavab verdin ki, can mənimkidir, torpaq uğrunda, Allah yolunda fəda olsun. Dedim ki, Qarabağa gedən yol çətindir, pusqularla və şərəfsizlərlə doludur. Ehtiyatlı ol, qardaşım. Qayıtdın ki, gedəcəyimiz yol haqq yoludur. Əgər haqqını almağa gedirsənsə, hara gedəcəyin önəmli deyil. Və mən sənə sual verdim ki, gözü yolda qalan anana, atana və səni sevənlərə nə deyim? Sən dedin ki, mən ölməyə yox, öldürməyə gedirəm. Onlar məni cəmi bir neçə aydır ki görmür. Qarabağ isə bizi 30 ildir ki görmür. Hansı həsrət daha çətindir, bacım?